Tamşaşlar, əziz dinləyicilərimiz, xoş gördüksün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, mükəlmiş birimiz bir vaxtlar yazırdı ki, oxutar səsindən ən lətif şeirlər dinləyim. Oxutar nəğməni su kimi ruhuma çiliyim. Oxutar. Ey geniş kütlənin alovlu sənəti, acısı, şərbəti. Bəli, bu deməkdir ki, əziz tamşaşlarımız, əziz dinləyicilərimiz bugün tarımız dilə gələcək. Bugün tarımızdan danışacağıq, onun sehrindən, möcüzəsindən söhbət açacağıq. Bu haray, sevgi harayı, sevinç harayı, bəlkə də belə deyək də, könül pıçıltılarında gizlənən bir həm də niskil harayıdır. Bəli, bu andan etibarən proqramımızı davam elətdiririk və tarımız oxusun. Thank you.
Təşəkkür edirik. Çox sağ olun, çox minnətdarıq. Doğrudan da bir daha mən başa düşdüm ki, əsas uşaqlar, əziz dinləyicilərimiz, gözəllikdən heç bir vədə ürək doymur. Ümumiyyətlə, ürəkdə qalmaq üçün axı doğrudan da gərək ürəkləri fəth eləyəsən. Bəli, indi hal-hazırda bizi artıq o qonağımız salamladı və yenə də canlı olaraq salamlayacaq öz sözü ilə, söhbəti ilə ürəkləri fəth edən bir sənətkardır. Ümumiyyətlə, valla onun haqqında o qədər yaxşı fikirlər söyləmək olar, əsl sənətkardır. Yəni, insan zövqünü ehtizaza gətirən sənətdir onun sənəti. Bəli, Respublikamızın əməkdar artisti, dosent, Milli Konservatoriyanın instrumental muğam kafedrasının müdürü, Malik Mansurovdur. Bugün Könül Dünyamızda qonaq. Hoş gəlmişsiniz Malik müəllim. Hoş gəldin. Gəlin zəhmət olmasa bir yaxın əyləşin bizə. Və bu gözəl, bu dəyərli göz oxşayan ansambl Malik müəllim az öncə belə itham elədi bu ansambla. Naz-nazı. Bəli. Ansambl. Hər birinizə xoş gəlmişsiniz deyirəm. Xoş gəldin. Çox məhəbbətlə baxıram sizə, əllərinizi sıramayıram. Xoş gəlmişsiniz. Nəhayət ki, deyir üz-üzə gələndə təmiz güzgü tək şairin dili ilə danışaq. Siz musiqinin dili ilə danışdınız bayaq. Az əvvəl üz-üzə gələndə təmiz güzgü tək insan bir-birini göstərsin gərək. Vallahi mən bir dinləyici olaraq sizi dinləyəndə özüm-özümü görə bilirəm. Ürəyimin yolunu görə bilirəm. Buna görə də siz milyon dəfələrlə çox sağ olun deyirəm. Ən az o hissi bizə əlvan duyğuları bəxş etdiyiniz üçün. Amma ümumiyyətlə, özünüz necəsiniz? Halınız, əhvalınız, heyətiniz? Vallahi burada siz elə gözəl danışırsınız ki, Səhər xanım. Oradan sizinlə həm söhbət olmaq doğrudan çətindir, amma həm də maraqlıdır. Yəni, çünki çox maraqlı danışırsınız. Çox sevdiyim sənətkarlardansınız. Adamın, yəni, insanın o ürəyindən keçən şey, o şey ki, mən bacarmıram, onu siz elə gözəl deyirsiniz ki. Mən təbii ki, o cür gözəl, ağlı danışa bilmərəm, amma mən çox məmnunam ki, məhz sizin verilişdəyim, məhz bu kanaldayım. Mən alqışlayıram və həm tələbələrimizin adından, həm öz adımdan bu dəvətə görə təşəkkür edirəm. Sizə çox sağ olun, deyirik. Əhvalımız yaxşıdır, ona görə ki, buradayıq. Bugün ümumiyyətlə, sizi sevənlərə, hal-hazırda izləyən tamaşaçılara nə vəd edir dəyərli sənətkarımız? Valla, mən tələbələrlə bir yerdə, təbii ki, onların köməkliyi ilə... Bəlkə onları bir geniş təqdimatını eşitəsin, bilirsən. Onlar da sevinsin, mənim də həm də yetişdirmələrimdir, gələcəyin... Gələcəyin Möhlət Müslümovları, Firuz Əliyevləri, Malik Mansurovları, nə bilim, hamısı burada əyləşir. Başda bizim İdris Həsənov artıq 4-cü kurs tələbəsidir, 4 ildir mənim tələbəmdir. Sizin tardan da o tar, Malik müəllim. Təxminim eyni tarlardır, yox, mənimki biraz sədəflidir. Ona görə biraz fərqli gəldi görürüm. Sədəflə fərqli var, amma təxmini eyni şey. Hər birinin öz ətri var, görəcəksiniz. Sonra Aygül Həsənova, Aygül Həsənova mənim artıq 3-cü kurs, 4-cü kurs, o da... 4-cü kurs tələbəmdir. Bunlar hal-hazırda Milli Konservatoriyanın tələbələrdir həm də. Milli Konservatoriya bizim kafedranın tələbələrdir, həm də Aygül Həsənova beynəlxalq müsabiqə laureatıdır. Gözəl, bəli. Sonra arxada Nurlan Cəbizadə mənim üçüncü kursdur. Nurlanın məharətinə bələdir artıq. Nurlan artıq biraz olub da. Bəli, bizim kamançada ifa edəcək. Kamançada da Fərid Babayev, o da mənim qardaşım, o da bizim kafedran müəllimi və Respublika Əməkdar Artisti Elşan Mansurovun tələbəsidir. Mən onu bugün istədim ki, bir kamanda səslənsin, hamısı tar olmasın. Elşan müəllim də bizim çox dəyərli sənətkarlarımızdan da salamlayırıq hal-hazırda bizi izləyirsə. Sonra növbəti tələbə isə, yəni əslində bizim kafedrada bütün tələbələr mənim tələbələrimdir və bizim kafedrada elə bir mehribançılıq var ki, müəllimlər arasında. Tələbələri biz özümüz tapşırırıq ki, bu sinifdən çıx gedin, otur Möhlət müəllimsindir. Möhlət müəllimsin tələbəsini göndər ki, getmə otur Malik müəllimsindir. Bələ, qarşılıqla əməkdaşlıq çox yaxşıdır. Gör, filan muğam necə keçir, o bunu. Yəni o cümlədən Arifə Lətifzadə əslində, yəni cədvəllə Möhlət Müslümovun tələbəsidir. Bəli, deyirəm axı. Bəli. Nəsə, tanış gəldi sinema. Həm də Arifə o ansamblın, onun Möhlət müəllimin... Amma yeri gələndə özəlləşdirdik də, Arif müəllim. İdarə elədim, yəni Möhlət müəllimin icazəsini almışıq, yəni Arifə Lətifzadə, yəni bacarıqlı bir qanun. Və nəhayət bizim dilləndirəcək, bəli. Və nəhayət da bizim konsertoran gülü və bizim ümumiyyətlə xalq musiqiçilərinin, yəni muğamla məşğul olan bütün tarcamançı ifaçılarının dostu, köməkçisi, yardımcısı və təmənnasız bir insan, Respublikanın əməkdar artisti, Kamran Kərimi, onun yəni mənim tərifimə... Kamran müəllim, sizə də salamlayırıq, xoş gəlmişsiniz. Ehtiyac yoxdur və mən çox minnətdarım həm tələbələrimizin adından, ona ki, bugün bizimlə bir... Bugünkü həm əhvalımızın, həm də məclisimizin ritmi məhz sizdən asılıdır. Bax, bu bugünkü də boyunuza qoyduq. Bir daha deyirəm, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Malik müəllim, mən istəyirəm ki, başlayaq sizin, buradan başlayaq ki, siz əbəs yerə ümumiyyətlə tarın məcnunu demirlər. Tar sevdanızdan danışaq. Necə oldu ki, aşıq oldunuz?
Bir dəfə mən sözümə belə başladım. Çox üzr istəyirəm. Yəni bir lətifə ilə də başlayım. Aha, olsun, niyə də yox. Dahi Habil Əliyev mərhum gözəl sənətkarımız. Habil Əliyevə deyirlər ki, niyə məhz Kamançanın sənəti, niyə məhz Muğam? Deyir, uşaq olmuşam, qanmamışam. Söz olmasın. Bizi təbii ki, yönəldən mənlə qardaşımı bu sahəyə atam olub rəhmətli. O Qurban Pirimovun aşığı olub rəhmətli Qurban Pirimovun. Yəni özü musiqiçi olmuyor, amma musiqi duyumu son dərəcə güclü olan bir insan olub. Yəni belanator olub. Sonra o qədər tarı sevib ki, mənim tarı qoyub, sonra da qardaşım da paxıllıqdan dedi ki, mənə də bir şey qoyun, onu da kamançaya qoyun. Beləcə... Rəqabət gözəl, ümumiyyətlə, hissdir, xüsusilə də sənətdə. Yaxşı mənada. Ümumiyyətlə, Malik mənim, bugün sizdən həm bolca həm söhbət eləməklə yanaşı, həm də hərdən bir zarafat eləmək istəyirəm. Niyə də yox, olmaz? Əlbəttə olur. O qoy olsun. Əlbəttə, biz cəmaat üçün yəni, verilişi maraqlı və biraz, çünki çox muğam bəzən qorxurlar. Bir söz çıxıb ki, muğam qəmli şeydir. Nə bilmirəm, qəmli deyil. Muğamda əyləncə də var, şov da var, gülmək də var, ağlamaq da, hər şey var. Ümumiyyətlə, mən bilirəm ki, siz çox maraqlı bir insansınız. Amma bu tərəfiniz mənə daha çox maraqlıdır. Tarınızla daha çox yola gedirsiniz, yoxsa özünüzlə? Vallahi, hansı qərizdir? Özümə çox mane oluram mən. Məsələn? Tar kömək eləyir mənə. Tar məndən xilas eləyir bəzən. Yəni, elə an olur ki, insandır da, mən də təbii insanam, mənim də arzularım var. Bəzən ola bilir ki, azıram, nəsə məni çəkir, tamah, nə bilim. Amma o anda o tarı olan böyük məhbət qoymur. Yəni, mən tarı sata bilmirəm də, dostumda. Bax, o çox vacibdir. Ümumiyyətlə, 81, səhv eləmirəm, 86-cı ildə siz indi hal-hazırda dərs dediniz, Milli Konservatoriyanı bitirdiniz. Bəli. Neçənci ildən dərs deməyə başladınız? 86-cı ildən dərs deməyə başlamışsınız. Yəni, muğamın tədrisi ilə tarın sirlərini öyrədirsiniz tələbələrinizə. Ümumiyyətlə, bugünkü gənclik də, yəni gənclik deyəndə həm də sizin sahənin gəncliyi nəzərdə tuturam. Axın nə səviyyədə var? Ümumiyyətlə, sənətkar, söhbət gələcəyin sənətkarından gedir. Yəni, prognozunuz necə olardı? Yetişirmi? Valla, mənə elə gəlir, bu mənim sözüm deyil. Yəni, tələbələrinizin duyumundan gedir söhbət. Yəni, mən bugün niyə görəsə, tez-tez Habil Əliyev yadıma düşür, bilməm niyə görə. Yenə Habil Əliyevdən bir sitat gətirin. Bir dəfə dedim ki, bu xalqa nə olub? Bizim gül kimi muğam sənətimiz var, aşıq sənət. Niyə bu cəmaat meyil eləyir bu şovya? Bunlara nə olub bu millətə? Dedi, yox, elə demə. Dedi ki, bu millət kübar millətdir. Sözə bax. Dedi ki, bu muğam yaradıb. Necə musiqi yaradıb. Və buna qulaq asıb, dinləyib. Deyir, Cabbar 2 saat mahirində oxudu. Buna bunu dinləyirmişlər. Bunu dinləyən kimdir həmin bu xalq. Yəni, sizin düzdür, sualınıza cavab olmadı mı? Sualınıza cavab olmadı. Yəni, onu demək istəyirəm ki, sual necə idi bir də təkrar xarşı? İnanın ki, verdiyim sual da yadımdan çıxdı. Nə vermişdim sual? Olsun, elə davam edək. Yəni, Habil Əliyevin sözünün qüvvəti kimi, mən onu demək istəyirəm ki, bu xalq nə qədər ki var, mənə elə gəlir. Muğam o qədər qanımıza yeriyib ki, bu sənət. Muğam, xalq mahnıları, orada muğamdan törəyən çox şeylər var. Hətta simfonik muğamlar, sonra ki, caz muğam. Bunlar o qədər bizim xalqın canında, qanındadır ki, bunu heç kim çıxarda bilməz, mümkün deyil. Doğrudur, bəli. Ona görə də bu sənətə mənə elə gəlir ki, tara, kamana, qanuna, nə bilim, lağarıya həmişə axın olacaq və olub və bugün deyilədir. Ümumiyyətlə, musiqinin içində oldun, olmadın. Elə bilirəm ki, elə bir insan yoxdur ki, musiqini sevməsin. Yəni, onun içində tapınmasın. Sevgisini, sevincini, kədərini ovundurmasın. Yaxşı mənada. Yəni, harada doğrudan da musiqi varsa, orada doğrudan da həyat var. Elə bilirəm. Malik məlim, biz danışacaq, amma hal-hazırda istəyirəm, nə təqdim edəcəksiniz bizə? Bir balaca arayış verək. Həm də biz bugün həm də yaxşı mənada ustad dərsi də keçəcəyik. Bir auditoriyada da özümüzü hiss eləyək. Məndən yaşda böyük ustadlardan təbii üzr istəyirəm. Onlar məndən yaşda böyüklərin hamısını özümə müəllim hesab eləmişəm. Sənət yaşı, amma bir xeyli var, Malik müəllim. Mənim də, yox, məndən də yaşlılar var. Amma sizdə neçədir? Məndə 55. Sənət yaşı? Sənət? 30 təxmin. 32, 33, 35. Kifayət qədər. Yəni, səhnədə olduğum da belə deyək. Aydındır, bəli. Səhnədə olduğumu hesablasaq, 30 ilə yaxındır. Yəni, mən həmişə ustadlardan öyrənmişəm, bugün də ustadlardan öyrənirəm. Onlar çünki həm ətrafımdadırlar, həm də güya rəhmətə gediblər, amma yenə yalnızdadırlar, təbii. Məsələn, Hacı Məhmədov həmişə diridir, Əhsən Dədəşov yalnızdadır. Habil Əliyev ölməyib ki, o cismən, o hamı ölür, amma Habil Əliyev bir çalanda Habil Əliyev yadında, Habil burada yadındadır, nə çalmışdı, yadındadır mı tələbiyə? Biz bunu həmişə xatırlayırıq, yəni onlar həmişə yalnızdadırlar. Və çalışıram ki, mən öyrəndiyimi tələbiyə öyrədim. Yəni, onu xəsisliyə eləməyim.
Orası elədir, amma öyrətməyinə öyrədirsən. Amma bir o var da, bir ürək qoymaq da var da. O artıq başqa bir məsələdir. Təbii. Gəlin dinləyək, yenə danışacağıq. Sizə maraqlı. Yerinizi alaq sizi, Malik müəllim. Mən istəyərdim, hörmətli tamaşaçılara məlumat üçün danışıram bunu. Yəni, bizim bugünkü dərsimiz, bugünkü dərsimiz Şüşlər muğamı ətrafında olacaq. Yəni, Şüşlər bizim yəni, muğamlar qruplara bölünür. 7 əsas böyük muğamlarımızdan biridir, dərsgahlarımızdan. Yəni, bunu biz, ümumiyyətlə, dərs prosesi belədir ki, biz biraz Şüşlər, bildiyimizdən təbii ki, biraz məlumat veririk. Şüşlər nə deməkdir, güşələrin adları barədə filan, onun məşhur ifaçıları. Yəni, bu muğam, Şüşlər muğamı xanəndə sənətində də və instrumental qrupda da həmişə, necə deyim, dəbdə olan bir muğam olub. Xüsusilə qədimdə çox oxunub. Məsəl üçün, İslam Abdullayevin Şüşləri var, nə bilim, bu... Da, yəni, bugün ümumiyyətlə az oxunan muğamlar sırasındadır. Bəli, bugün az oxunan. Səbəb nədir, Malik müəllim? Yəqin çox zil səs diapazonu olmalıdır, tələb eləyən bir muğamdır. O nöqtəyi nəzərdən xanəndələr ola bilər, o çox müraciət eləmirlər. Amma, məsəl üçün, məşhur xanəndələrin demək olar, hamısı oxuyub. Ümumiyyətlə, hər muğamın özünün öz spesifik xüsusiyyəti təbii, olur. Şüşlərinki nədir? Şüşlərdə, bilirsiniz, Humayuna yaxın bir muğamdır. Bu, hər iki muğamda bir kədər hissi var. Daha çox kədər, yəni qulaq dinləyicidə bir kədər hissi oyadır, belə deyək. Amma, məsələn, bu mənim sözüm deyil, bu musiqi, bizim böyük musiqi şinaslarımız var. Yəni, dahi Üzeyir Hacı Bəylinin sözüdür ki, Şüşlər muğamı kədər hissi oyadan bir muğamdır. Aynındır, və ondan başqa bizim müasirimiz, Allah ona can sağlığı versin, Ramiz Zöhrabov, musiqi şinas Ramiz Zöhrabov da bu sözə qüvvətən deyir ki, yəni, bəli, kədər hissi oyadır, dinlədikdə xəyala dalırsan və başqa. Bunun, Ramiz Zöhrabovun təbirincə deyirsə, bu muğamda dramatik momentlər də var. O momentlər ki, artıq bir hücum var, bir sürət də var. Yəni, əhval dəyişə bilər bu muğamda. Bəli, sizin bu fikirlərinizə bu şeirlə cavab verin. Bizim böyük xalq şairimiz Bəxtiyar Vahabzadənin deyir, əgər olmasaydı dünyaca dərdim, dərdin yoxluğunu mən dərd edərdim. Sevinci qaşıyıb mən valla hər gün sevincdən özümə dərd yaradardım. Çox gözəl. Hərdən bəlkə də bu da lazımdır. Böyük məmuniyyətlə dinləyirik. Buyurun, Malik müəllim. Usta sənətkar, sizin dinləyirik. Şüşlər. Yallah. Thank you.
Təşəkkür edirik. Çox sağ olun, Malik müəllim. Minnətdarıq. Və yaddaşın deyim ki, Respublika Müzey Məktəb Artisti, Dasint, Malik Mansurovun ustad dərsini dinlədik. Bir qədər sonra bir solo ifanızı da dinləyərik. Yoxsa hamısı bugün ustad dərsi üzərində quracaq? Ustad dərsi üzərində qursaq daha yaxşı olar. Mən istəyirəm ki, işimizi göstərək. Bəli, bəli. Amma təbii ortada elə mən, əgər vaxt imkan versə, bir xırda bir solo eləyəm. Biz bayaq ustadların adını çəkdiniz. Qurban Pirimovun adını çəkdiniz. Həsən Dadaşov tar deyəndə Sadıqcan yada düşür. Bəli, Sadıqcan. İlk dəfə Sadıqcanın adı ilə bağlayırlar. Tarı dizdən sinəyə gətirdi. Tarın tarixi gedir çıxır. Hətta Nizami Gəncəvin əsərlərində tarın adı çəkilir. Bəli, Nizami Gəncəvi dediniz, müğənni tək bir gecədə tar çal, məni bu dar yolda əzabdan qutar İskəndərnamə əsərində var belə bir misrə. Füzulinin Qətran Təbrizinin əsərlərində tarın təsviri ümumiyyətlə geniş tərənnüm olunur. Amma tarixin ümumiyyətlə dəqiq demək mümkündürmü və yaxud düzgündürmü, bilmirəm. Valla, bu çox mübahisəli məsələlərdir. Bir də ki, ümumiyyətlə tarixşünaslar, ya musiqişünas alimlər bu barədə hələ mübahisələr çox gedir və getməkdə də davam edir və həmişə mübahisə olacaq. Çünki o dediyini bu təksib eləyir, yəni mübahisələr çoxdur. Amma təbii ki, bu olub ki, bu minillərin alətidir, bu elə-belə keçib. Yəni, bu yox hətə, kamança var. Saz bundan da qədimdir. Saz daha qədim gedir, tarixə çıxır. Yəni, onu demək istəyirəm ki, bu alətlərin tarixi qalır tarixçilərin boyunda. Amma bəzi, məsəl üçün, mən bildiyim qədər, tarın tutaq ki, bugün dünyada geniş ayrılmasında müəyyən böyük sənətkarların çox böyük rolları var. Mən onları mütləq deməliyəm. Yəni, Sadıqcan 19-cu əsrin birinci yarısından başlayaraq, Qafqazda, Bakıda, Yaxın Şərqdə, İranda çox məşhur bir tarzən olub, Qarabağlı olub, Şuşada yaşayıb və o tarı ilk dəfə, yəni ənənəvi tarı rekonstruksiya eləyib. Yəni indiki biz çaldığımız tar Sadıqcanın tarıdır. Bəli. Amma bu nə qədər? Simlərin sayını artırıb. Simlərin sayı, pərdə dəyişiklikləri olub, sonra tar məsələn dizdə çalınırdı, onu sinəyə qaldırıb. Yəni onun bu ixtirasından sonra bu alət, yəni bu tarın bu şəkli sürətlə Zaqafqaziyada, oradan Orta Asiyaya keçdi, Türkiyənin bəzi əyalətləri, İranın böyük bir hissəsi başladı bu aləti də çalmağa. Amma bundan qabaq ki, o indi İranda çalınan o biri tarda, öz yerində o da çalınır, bu da çalınır. Amma bu Qafqazda yaranmış tardır, bir növə Azərbaycan tarıdır. Azərbaycan ümumiyyətlə ölkələrin tarından bizim tarın fərqi nədədir? Bir dənə İrandakı tarına bizim tarda çox böyük fərq var. Çox böyük fərq deyəndə o yenə tarın simləri onlarda 6 simdir. Və o dizdə qoyulub çalınır. Səsləndirmədə özün göstərir. Səsləndirmədə də bəli, onların tarın səsi bizimkindən bir az daha həzindir. Bizimkində dinamika çoxdur. Məsələn, sürət, sonra səs gürlüğü var. Amma hər halda bütün muğamları alt sistemə köçürmək mümkündür. Mümkündür, əlbəttə onların da öz muğamları, öz musiqiləri var. Tarın ümumiyyətlə neçə növü var, Malik müəllim? Tarın, valla, növləri... Mən bildiyim qədər 3 növü var. Tar yaranandan sonra tarın növləri də yaranıb. Nə bilim, o lap qədimdə şeş tar olub, nə bilim. İndi bu qədim musiqi alətləri ansamblı var. Orada bəziləri var onların. Bastar var, bastar var. Tarın əcdadları, məsələn. Yox, bəm tar, bu gördüyümüz bəm tar orada Nurlan bayaq çalırdı. O tarı 20-ci əsrin ortalarında yaradılıb. Yəni, Əhməd Bakıxanovun vaxtında yaradılıb. Sonra çahartar var, məsələn. Çahartar o 4 simli alətlər. Dütar var, yəni dütar çalınır Özbəkistan. Orta Asiyada çox istifadə olunur dütar. Amma əsas birinci təbii ki, bu tardır. Bundan törüyüb o alətlər. O da tar əslində tərcümədə, sırf tərcümədə farsında sim deməkdir. Yəni, 2 sim, 3 sim, 4 sim. Bu mənədə. Simlər də deyəsən, mən də sizin qədər bir neçə gündə araşdırmağa başladım. Neçə qrupa bölünür? 3 qrupa səhv eləmirəm isə, hə? Aqsim, köksim. Aqsim, sarısim, köksim. Tarda belədir. Tarda belədir. Gəlin, yenə dinləyək, Malik müəllim sizin. Buyurun, buyurun. Mən indi burada bizim bir cümləmiz qalıb, deməli, Şüşlər güşəsini biz çaldıq, onun birinci hissəsini, birinci cümləsini çaldıq, qutardı, indi ikinci cümləsi olacaq. Ondan sonra həmən feyli güşəsində keçəcəyik. Aydındır. Olarmı ki, bunu bir az belə sola kimi daha çox təqdim mümkünü, yoxsa mütləq danışmaq lazımdır? Çalışarım, yox. Danışmaq mənə elə gəlir ki, siz... Yox, olsun, olsun. Yəni, sizə necə rahat deyil olsun? Yox, rahat budur ki, mən daha çox istəyirəm ki, tələbələri göstərək ki, onlar, yəni növbəti, yəni biz indi... Olsun, buyurun, buyurun, Malik müəllim, buyurun. Onu demək istəyirəm ki, yəni dərsi göstərək, amma arada əlbə ki, təbii mən çalışacağım. Thank you.
Thank you.
qəribə bir maraqlı bir asırlıq yarandı məndə indi hal-hazırda sizə qarşı. Yəni oxunan bu musiqiyə qarşı söz yoxdur, amma səslə, ilahi bu səsdə nələr var? Hansı fikirlərin, hansı düşüncələrin belə deyək də haydı, haraydı bizə çatdırdınız? Çox minnətdaram, amma Kamran müəllim biraz bizə əlsiz olar. Səs verin, sizə səs versinlər. Məsələn, bədahətən olsun, niyə də yox? Çox sağ olun, çox minnətdarıq. Malik müəllim, sizə də ürəyinizə sağlıq. Kamran müəllim, çox təşəkkür edirik. Şair belə yerdə yaxşı deyir ki, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, ey yar, gəl, bağrımı yar, gör içində nə var. Doğrudan da insan həm də özü özünə varır, bax, belə biri-birindən dəyərli, gözəl, məzmunlu musiqiləri vasitəsilə. Bəli, qonaq evin bəzəyidir. Gülüdür, yaxşı mənada biz də bugün musiqi gülündən bir-birindən maraqlı ətirlər alırıq, çəkirik ruhumuza, könlümüzə, könül dünyamıza. Malikəm, orada qalırsınız, yoxsa bura gəlirsiniz, amma söhbətimizi yenə davam elətdirək. Bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bu arada bir daha xoş gördüksün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, biz bugün müqəddəs tarımızdan, onun sirli, sehirli, bizə məlum və məlum olmayan, əlbəttə ki, tərəflərdən danışırıq. Usta sənətkarımız, əməkdar artist, dosent Malik Mansurovun sayəsində. Malik müəllim, yaxşı belə bir deyim var, çox işlək ifadədir bu. Ümumiyyətlə, sənətkar həmişə öz üzərində işləməli, bilib və bilmədiklərini çıxdaş etməlidir. Bax, siz o usta sənətkarlara baxanda, yəni o nəsillə siz nəslin müqayisəsini aparanda, sizcə siz tara, siz deyəndə mən ümumi nəzərdə tuturam, elə həm də sizdən gedir söhbət. Bir sənətkar olaraq baxışınızdan gedir. Hansı yeniliklər etdiniz? Vallahi bu biraz mənim üçün mənə çox... Mənə elə gəlir ki, sizin yanaşmanız fərqlidir. Yəni, duyum yanasında deyirəm bunu. Yox, təbii, hər gülün öz ətri var. İndi mən bu özüm haqqında biraz danışmağım həm çətindir məsələn, həm də qoymayın yaxşı çıxır. Həm çətindir, həm də çətin deyil, çox çətindir. Mən özüm özümü necə tərifləyim, gülməli bir şeydir. Bəli, tarımızdan da. Amma yenilik deyəndə mən özümdən asılı olmadan bəzi əlavələrim olub, tutaq ki, müşayiət işində, tutaq ki, xanəndənincə müşahidə edəmək. Yəni, amma mən sizi dinləyəndə sizdə çox tez-tez mürəkkəb manevrlər görürəm. Bax, bunlardan istəyirəm danışaq. Bu ideyadır, yəqin ki, ilhamın gəlişidir. Yəqin o bəzən nota salmış, salmamış məqamlarda. İzahı olur, bəzən izahı olmur.
Elə gedişatda baş verir də bütün bunlar. Bəli, məşq prosesidir. Uzun illərin yəni məşqləri, gecə gündüz, yəni müəllimlər, sonra müxtəlif məlumatlar. İndi yəni texniki imkanlar da çoxdur. Bütün dünyaya baxış dəyişilir. Yəni biz burada oturub artıq tutaq ki, Hindistanda hansı etnik musiqiçinin nə iş gördüyünü onlar da muğamca alır, raqadadır. Yəni bu lazımdır ki, onlar necə salır bunu. Və bu məlumatlar çoxaldıqca onların hərəsindən təbii çox olmaz. Mən də durub hindi musiqisi çalamıram tarda. Amma o mənə təsir eləyir, yəni təsirsiz keçmir. Ya tutaq ki, özbək muğamı var, Şeş Mokam, o da çox məşhur, özlərin sevgili bir da, yəni özbək xalqının yaratdığı. Heç ifa etmişsiniz ümumiyyətlə, başqa xalqların, muğamlarına müraciət eləmişsiniz? Olub bəzi ərəb, türk melodiyaları olub ki, o da biz nədən irəli gəlib. Mən bir neçə dəfə olub xarici ölkələrə, səfərlərə çağırılmışam. Orada, məsəl üçün, bir dəfə çox, mən həmişə təəssüflənirəm. Birbaşa Hələbdən mənim bir qrupum var idi, onlarla işləyirdim. İndi onlar Allah bir sağdılar, sağ deyirlər. Biz Hələbdən olan musiqiçilərlə, yəni Suriyalı Hələb şəhərindən, yəni oradan bir musiqiçi qrupla işlədim bir neçə dəfə. Yəni onların melodiyalarını çalırdıq və Azərbaycan melodiyaları da. Belə olub. Yəni elə bil ki, məqsəd olmayıb ki, gedim ərəb musiqiçisi çalım. Sadəcə onlar məni dəvət ediblər, nəsə görüblər məndə, istəyiblər mən onlarla. Olub belə. 89-cu ildən yeri gəlmişkən deyim, bizim böyük sənətkarımız Alim Qasımovla birgə bir xeyli illər bir yerdə çalışdı. Hətta 88-ci ildən başlayıb, ta 2005-ci ilə qədər. Çox həddən çox səhnələrini, sizin tarzınızın sədaları bəzədir oranı. Səfərlərdə tez-tez olursunuz, ümumiyyətlə yeni disklərinizin çıxdığını da bilirəm, təbrik edirəm bu münasibətlə də İranda və Fransada. İnşallah biri də yol gəlir, tez bir zamanda gəlsin, uğurlu olsun, ümumiyyətlə davamlı olsun. Ümumiyyətlə bu səfərlərdən söhbət düşmüşkən, yaddan çıxarmadığınız var elə bir görüş, elə bir səfər, yəni bugünə qədər də xatırladığınız əcnəbi tamaşaçılar, vallahi o qədər çoxdur ki, çoxdur, mən bilmirəm hansını danışam, amma birini istəyərdim danışam. Bir dəfə Rastropovistdən görüşdük biz Amerikada, Chicago'da. Biz İpək Yolu ansamblı var, Yoyuma, o Azərbaycanda da tanınır. Çünki bizim böyük sənətkarımız Alim Qasımovla çox yaxın təmasda olublar uzun müddət. Sonra Tərənə qanun çalan, Tərənə xanımla, İlham Nəcəfov ney çalan. Yəni o Yoyuma Azərbaycan musiqisini sevən bir kəsdir və Firəngiz Əlizadə bizim Bəsədər İtibaqın sədrinin yəni bir əsəri var idi, Dərviş, orada iştirak edilir. Ya oradan bizim münasibət yarandı və o konsertlərin birində Rastropovic gəldi. Mən canlı Rastropovic'i gördüm, çox heyrətə gəldim. Çox mehribancasına düşdü o artistlər oturan yerə ki, hanı bakılılar, hanı mənim bakılılarım, o rusca deyirdi, gidəyim ay bakıyımsı. Gəldi hamımızdan görüşmə, şəkil çəkdirdi ondan filan filan. O mənim heç vaxt yadımdan çıxmır ki, onların yoyama ilə münasibəti. Yəni yoyama da böyük bir alan sənətkarıdır və Rastropovicdə. Amma mən orada gördüm ki, yoyama necə itayətkarcasına yaxınlaşır Rastropovicə. Ustadı kimi, müəllimi kimi. Halbuki, bəlkə də onun müəllimi deyil o. Sadəcə ondan böyüyüydü, həm də sənəti böyüyüydü. Yəni, elə şeylər təsirsiz ötüşmür. Mən oradan həm musiqiçi kimi, həm də belə bir insan olaraq da... Hə, gözəl, davamlı olsun deyim, Malik müəllim. Ümumiyyətlə, elə alətlər var ki, deyirlər, ümumiyyətlə, o inkişaf etmir, elə iqtidai dövründə də qalır. Bilmirəm, bu hansı alətlərdir, amma hər halda dəqiq bilir ki, tar bu alətlərdən deyil. Yox, tar, valla, bu dəqiqə tarda elə şeylər çalınır ki, məsəl üçün, ustad sənətkarlarımız var, Ramiz Quliyev, Möhlət Müslümov, Firuz Əliyev. Yəni, hərəsinin öz çalığı üslubu var. Mənə tarın haqqında elə bir məlumat var, biz onu bilmirik. Var mı elə bir? Yəni, tamaşaçılar yoxsa mən tapmışam ki, elə məlumat ki, onu heç kim bilmir. Yox, tarın deyirlər də, hər bir musiqi alətinin özünün öz sirri var, nə bilim, möcüzəsi var falan. Var, elə şey var, mən də bilmirəm. Mən məsələn, mən bilmirəm ki, tarın, tutaq ki, buradan bura qədər ölçüsü nə qədərdir, mən bilmirəm. Amma adamlar var, bilir onu. O mənada, mən başqa mənada dedim, Malik mənim. Hər halda tara qarşı bir vaxtlarda oradan da böyük hücumlar var. Mən elə az əvvəl Veliş Açanda da böyük şairimiz Mükarim Şüqün şeiri ilə başlamadım. Əlfəsiyyət Bədəlbəyli bir vaxtlar yazılarında qeyd edirdi ki, ümumiyyətlə, tarı müzeyə göndərmək təşəbbüsü olduqca yanlışdı. Nə yaxşı ki, Təzikləri qarşısını aldıq, Azərbaycan tarı yaşadı, bugün də öz parlaq şəkildə öz ömrünü davam elətdirir. Ümumiyyətlə, bu muğamda, qoy muğam deyim, geri gəlmişkən, səs var, Malik müəllim?
Məndə. Oxu səsi. Ümumiyyətlə heç bir yoxlamısınız hər dəm qurtardı. Mən uşaq vaxtı çox oxuyanda bir üzümüz məhv olardı. Uşaq vaxtı atam məni çox oxudururdu rəhmətli. Çox sevirdi mənim oxumağımı. Ondan sonra ona dəyişdim. Mənim tara o qədər marağım, məhəbbətim çox oldu ki. Yox, çətin, qorxuram. Səsim indi çox pisdir. Heç yatım bu deyil. Yox, alınmaz vallahi. Oxumaq biraz məndə alınmır. Elşən müəllimdə də yoxdur yəqin. Yox, yox, Elşən. Bizdə ancaq ifa etməkdir. Ümumiyyətlə sizi əsir edən muğam hansıdır bəs? Hamısı çətindir. Və xüsusilə o əsir eləyib ki, yaxşı. Sevirik, amma lazım olan səviyyədə çala bilmirik. O lap əsir yəsir eləyir adamı. Böyük sənətkar etirafdır. Elə muğam var ki, o məndə alınmır, o məni lap dəli eləyir. Yəqin ki, həmişə axtaracaq onu ki, o niyə məndə alınmır? Xüsusi bir güşədir, məsələn, o məndə alınmır, xoşum gəlmir. Sir çalıram. Deyilsə? Sir deyilsə? Nədir o, hansı muğamdır? Hamısı. Yox, öhdəsindən gəlirsiniz axı. Yox, öhdəsindən gəlirəm, amma o cür deyil axı. O, mənim öz sirrim var, hər tarzənin öz sirri var. O bilir ki, nəyi güclü çalır, nəyi zəif çalır. Tutaq ki, mən öz zəif tərəfimi özümdən güclüsünün eşidəndə bilirəm. Aydındır, yəni 40-cı qapımız hələ açılmayıb. Yaxşı mənada. Mən özüm də çətinlik çəkirəm o suallara cavab verməkdə, çünki mənim özüm üçün də müəmmadır onlar. Aydındır, Malik müəllim. Onda nəyək? Yenə yaxınlaşaq. Bəli, varsa, bəli, var vaxtımız. Tələbələri ilə işləyək. Böyük məmluluq silə, bəli, yenə dinləyək sizi, buyurun. Bizim növbəti, yəni bayaq bir neçə guşəni biz keçdik. Yəni bu bizdə tamaşaçılar üçün deyirəm bunu. Muğamlar guşə və hissələrdən ibarətdir. Guşə odur ki, xırda guşədir. Hissə şöbə artıq biraz böyük olur. Onlar hamısı məcmuda birləşir, şüşləri əmələ gətirir də belə deyək. Şüşlərdən törəyən guşələr. Burada belə bir guşəmiz var bizim. Bu tədrisdə də var, Mövləvi. Bu adından göründüyü kimi Mövlana Cəlaləddin Rumi 13-cü əsrə gedir çıxır. Onun yaratdığı təriqət, o təriqətin davamçıları, yəni nə bilim, və yaxud bunun bir tərcüməsi də var. Mən tərcümə lüğətə baxdım. Bilikli adam Mövləvi tərcüməsidir. O gəlib musiqiyə də. Yəni bir guşə yaranıb, onu hamı bu məhəbbətlə Azərbaycanda çalıb oxuyur. Bu mən elə gəlir çox ölkələrdə yoxdur. Deyəsən 1-2 ölkədə var bu guşə. Biri də Azərbaycandır. Bunu sadə götürəndə bunu xanəndələr belə oxuyurlar da. Məsələn, məndə məcnundan füzun aşiqliyi istedadı var. Belə oxuyurlar. İndi biz onu ya əruza tabi olan bir guşədir. Biz onu biraz instrumental formaya salmışıq. Çox mənə elə gəlir. Demirəm yaxşı, pis, amma maraqlı bir şey əmələ gəlir. Mən istəyirəm onu sizə göstərim. Bəli, böyük məmnuniyyətlə. Tamaşaçılarımıza göstərim. Buyurun. Maraqlıdır hər halda. Mövləvi. Sonra yəni Mövləvi xırda bir guşə idi. Yəni bir dəqiqə heç çəkmir. Mə bundan sonra həmən sonra tərkib hissəsi gəlir muğamın. Tərkib elə adından göründüyü kimi tərkibdə tərkib bir neçə musiqi cümləsindən ibarət birləşir tərkibi yaradır. Yəni hətta fizikada falan da bir şeyin tərkibi. Bunun da bu adı elə tərkibdir. Amma məsəl üçün bu mən maraqlanmışam. Bu guşəyə İranda bidat deyirlər. Amma biz bidat başqa guşəyə deyirik. Yəni muğam nöqtə, muğam elə bölünüb ki, bu yaxın şərqdə, İranda, Azərbaycanda, Ərəb ölkələrində, Türkiyədə, Orta Asiyada elə bölünüb ki, ola bilsin eyni guşəni çalırıq. Amma onlar bu adı deyir, o, məsələn, özbəklər başqa ad deyir, olub elə. Ona görə mən indi tərkib hissəsini istəyərdim sizə göstərim, əgər maraqlıdırsa.
Yallah. Yani bunu da məlumat üçün deyirəm ki, biz tərkib hissəsini çalandan sonra onun bir çahar mizrap hissəsi var, yəni ritmik hissəsi, onu da ifa edəcəyik. Yallah. Elə biz təzəcə sizə yaxşı mənada qapılırıq ki, qəfildən ayıldırsınız bir soyuq stöhməyə bənzəyir bu. Belə yerdə yaxşı mənada yuxuya dalan adamı. Çox sağ olun. Doğrudan da istedad, mən sizi dinləyə-dinləyə həm də düşünürəm ki, doğrudan da valla istedad həqiqətən də möcüzədir.
Allah vergisidir. Tanrı doğrudan da onu sevib seçdiyi bəndələrinə elə bilirəm qismət eləyir. Siz də doğrudan da Malik müəllim, siz və sizin heyət, sizin davamçılarınız o bəndələrdəndir. Siz ifa edirsiniz, ürəyinizi qoyursunuz. Mən elə bilirəm ki, o təkcə sizin ürəyinizin harayı deyil, həm də bizim ürəyimizin səsidir. O səsə səs verir. Çox sağ olun deyirik. Bir balaca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Malik müəllim, amma siz əvvəl təqdim elədiniz sizin musiqiçilərin naz-nazı deyə. Əvvəllər ötən illəri yaxın keçmişi yada salsaq, xüsusi ansambullar var idi, yəni adları, statusları daşıyan. Amma sorular elə bir o ənənə dağıldı. Bir qəribə bir pərakəndəri yəmələ gəldi. İndi bugün xanəndə çıxır. Deyim, deməyim, arxasını deyim, deməyim, bilməm, siz deyəcəksiniz, mən deyim. Problemlər var. O kasıblıq var, o kasatlıq var, o xüsusi tembr falan, yəni çox bilmirəm, az səviyyədədir. Mən özüm də hərdən... Niyə o ənənə ittimali? Çalışıram, daha doğrusu çalışıram o barədə fikirləşməyim. Yəqin ki, biz iki səbəb, müəyyən şərait var, yəni indi... Dinləyici tələbatı var, indi informasiya çoxdur. Cavanlar elə düşür, musiqilər dinləyirlər ki, belə qulaqsıram, mənliyi döyüm, məsələn. Mən muğam çalan adamamdır, mənimki muğamdır, təsnifdir. Mən otururam, ta ki, Qədir Rüstəmovun sona bülbüllərinə bayılıb qulaqsıram, ya ta ki, Arif Babayevin Qarabaşı kəsdəsi oxuyum, ona qulaqsıram, ləzzət alıram. Amma bir cavana baxıram, orada nəyəsə qulaqsıram, heç adını da bilmirəm, kimdir o. Amma musiqidir də, mən nə bilirəm. Bəlkə zövqlər müxtəlifdir. Məsəl üçün... Amma yox, bir məsələ var, Malik müəllim, siz məsələyə bu tərəfdən yanaşdınız. Mən bu tərəfi demirəm, mən siz tərəfdən danışaq deyirəm. Yəni, sizin baxışınızdan baxaq. Mənə elə gəlir ki, o müqəddəsli ki, var muğam sənətində, yəni ciddili, müqəddəsli öz yerində, amma müqəddəs o mənim üçündür. Amma yəni bu muğam sənətində... O möhtəşəm ansambl şəklinin bugün az şəkildə olması nə ilə bağlıdır? Bax, o sualın cavabını istədim. Yəni ki, şərait. Mənə elə gəlir ki, şərait. Məsələn, bizdə indi konsertorda bu... Şərait və bir də deyək qənaət, hə? Bəlkə bu qrupun yarınmağının ən böyük səbəbkarı bizdə Siyavuş müəllimin böyük rol oldu. Yəni, mən birbaşa bu qrupun yarınmağından danışıram. Niyə? O vaxt o 2013-cü ildə əgər o instrumental variantı müsabiqəyə salmasaydı, bu qrup yaranmayacaqdı. Elə oldu ki, onda biz başladıq, yəni tutaq ki, Aygül çıxış eləyirdi, salist idi, 4 nəfər onu müşahidə eləyirdi. Yəni, biz başladıq işləməyə bunun üzərində, yəni bu qrup belə-belə yavaş-yavaş öz-özünə yarandı. Yəni, görünür bir şans mı deyim, ya təsadüf, xoş təsadüf mü deyim, belə olur. Amma mən hiss eləyirəm ki, bu davamlı olacaq, bu yəqin, mən istəyirəm davam eləsin, mən arzulayıram. İnşallah deyək, inşallah deyək, deyək ki, or nə istəyir ki, yöz. Yaxşı mənada. Malik müəllim, yaxşı sənətkar, söhbət yaxşı sənətkardan gedir, neçə ilə yetişir sizcə? Valla, sənətkardan mənə elə gəlir ki, yaşın düzdür, fərqi var sənətdə. Çünki, məsəl üçün, böyük xanəndələr, böyük sənətkarlar hamısı deyir ki, mütləq bir 40 yaşı keçməlidir ki, bu muğamçı yetişsin, ya xanəndə səs parlaqlansın, gözəlləşsin. Belə sözlər var. Amma istisnalar da var təbii. Məsələn, ola bilsin ki, məsələn, bir Tarzan olub, cavan ölüb, 23 yaşında, tutaq ki, Zərif Qayıbov, rəhmətli İsmət Qayıbovun böyük qardaşı olub. Onun çalğıları indi də əllərdə çalır onu. Yəni, 23 yaşında ölüb. Yəni, özdə mən eşitdiyimə görə, bu dəqiq məlumat deyil, amma eşitdiyimə görə Üzeyir bəy onu çox istəyirmiş. Özündən, məsəl üçün, aparırmış Moskvaya, məsəl üçün, tax ki, Azərbaycan mədəniyyəti 10 günlük ilərinə. Belə bir məşğul olsa, xəstələni bölüb. Asif Zeynallı, 23 yaşında ölməyib. Bəli, bəli. Deməli, yaxşıların yaxşı yoxdur. Hə, bəli, doğrudur, doğrudur. Məsələn, Mikail Müşün 29 yaşında güllələnib. Bəli, bəli, doğrudur. 7-8-9 şehir kitabı çıxıb, o yaşa qədər artıq. Məli, siz bir peşəkar, ustad sənətkar olaraq, Tarzan olaraq, necə bilirsiniz, xanəndə ilə Tarzanın əməkdaşlığından? Əməkdaşlıq olmasa batarıq ki, o da batar bizdə. Hansı hansından daha çox ilham alır? Mənə elə gəlir ki, məsələn, xanəndə, tar, kəman... Deyirlər ki, daha çox xanəndə, tarzən... Mütləq, bax, mən tarixdən bəzi məlumatlar, yəni çap olunmuş kitablar var da, yəni muğam barədə. Yəni, mən indi bəzi tarixi mənbələrə müraciət elədim. Yəni, mənim müəllimim, hörmətli, həm də bugün bizim prorektorumuz Malik Quliyevin bir kitabı var, muğam ifaçılığı barədə. O kitabdan bəzi qiymətli məlumatlar aldım, yəni bu verilişə yerinə düşür. 16-17-ci əsrdə, yəni bu sətirlərin müəllifi Rus musiqişünas alimidir, Belyayev. O yazıb ki, 16-17-ci əsrlərdə
əsrdə Azərbaycanda, xüsusilə Bakıda və yəni böyük şəhərlərində, Azərbaycanın böyük şəhərlərində muğam sənəti çox sürətlə inkişaf eləyirdi. Ya muğam sənətkarları o cümlədən orada adlar çəkib orada cürbəcin, mən hamısını yadımda deyil adlar. Amma orada belə bir dəqiq məlumat var. O deyir ki, xanəndə tarzən və kamançaçı ünsiyyətindən yaranmış bu musiqi geniş Bakı cəmaatı, yəni Bakı ətrafı kəndlərdə, qəsəbələrdə bu ünsiyyətdən yaranan bir muğam yaranmışdı, bir musiqi. Və bu müxtəlif təbəqələrin zövqünü təmin edirdi. Məclislərdə, toylarda, el şənliklərində və s. Sonra gəlir, məsəl üçün, tutaq ki, 20-ci əsrin burada Oktay Quliyev, mənim yenə müəllimim, ona Allahdan şəfa diləyirəm. Oktay Quliyevin kitabında deyir ki, məsəl üçün, o öz əsərlərində də istinad edir ki, Azərbaycanda, yəni trio sənəti mərkəzdə dururdu. Yəni tar, kaman və xanəndə. Yəni elə və sazəndə dəstələri də olub o dövrdə. Artıq orada yəni balabançı və yəni nə demək istəyirəm? Uzun sözüm bu çox uzatmayım. Bunun əsas yəni mənim deməyimdə məqsəd odur ki, bu elə-belə bu günə gəlib çatmayıb. Bu gün yəni hansısa belə deyədi. Mən özüm haqqında desəm daha yaxşı. Hansısa bir Malik Mansurun nəsə çalırsa o özündən deyil. Onu ona veriblər. Nəticə varsa mütləq səbəbi var da. İndi mənim də borcum odur ki, onu bu tələbələri verim. Çünki mənlə başlayıb bu muğam, nə də mənlə qutaracaq. Bu, mənə qədər, məndən soruşmadan gəlib və məndən sonra da gedəcək. Çox sağ olun, Marif Bəyəm. Doğrudan da siz bu sənətimizin başlığında, keşiyində çox sağlam şəkildə durursunuz. Otarın şirmayə dillərində çalmırsınız, danışırsınız, danışdırırsınız. Yaxşı mənəndə hərdən başımıza sığal da çəkirsiniz. Amma onun əksi də olur, ayıltmaq mənasında. Biz yavaş-yavaş, Malik Məhəm, yekunlaşırıq. Valla, doğrudan da elə bilirəm, söhbətimiz bugün çox maraqlı keçdi. Həmişə arzuladığımız qonaqsız, tez-tez gəlməyinizi rica edirəm. Yəni, bu zövqdən bir balaca elə bilirəm ki, bugün bir acıq məhrum qaldıq. Daha çox istəyirik. Növbəti görüşlərdə görüşmək istəyirik. Sağlıq, gözəliyi arzuluyuruq. Amma sonunda həm elə özünüzə, davamçılarınıza, sizi izləyən tamaşaçılarına arzu istəyiniz varsa, həm bir tövsiyə olaraq, bir ustad sənətkar olaraq eşitmək çox maraqlı olardı. Valla, mən bizim bu sənətsevər millətimizə, çünki doğrudan çox sənətsevər bir millətdir. Çünki onlar olmasa biz kimə lazımıq ki? Yəni, bizi yaşadan, öldürən də onlardır, yaşadan da onlardır. Ona görə mən onlara çoxlu muğamlı gecələr və bir də onların zövqüncə musiqiçilər arzu edirəm onlara. Başqa da nə deyim? Çox sağ olun, deyir. Atalarımızın gözəl bir misalı var, deyir. Plovu yiyənə verərlər, sözü deyənə, biz də əlavə gəl eləyək ki, musiqini də duyana. Çox sağ olun. Çox gözəldir, gözəldir. Hər birinizə, Kamran müəllim və digər musiqiçilərim, çox sağ olun. Valla zövq aldıq sizdən, var olun. Həmişə bu sənətin başında olun. Malik Məhəm, sizinlə də bitiririk. Təşəkkür. Buyurun. Buyurun.
Əziz tamaşaçılarımız, bugünlük bu qədər deyirik. Bu çalınan, canlı oxunan bu ifaların hər biri elə bilirəm ki, könül dünyamıza yeni bir naxış, yeni bir iz qoydu. Unutmadığım şairimiz Qabil müəllim belə yerdə yaxşı deyir ki, həm də musiqilər rəvac verdi. Nə söylədiniz? Malik müəllim söylədiniz ki, gəl sənə göstərim. Yaşın fərqini, baharın fərqini, qışın fərqini. Arzu edir ki, tamaşaçılarımız, əziz dinləyicilərimiz, baharınızı qışa çevirəcək hadisələr yaşamayasınız. Elə bu istəklə də sizə sağ olun, deyir, özümüzə də salamat olmağı arzulayırıq.